будь ласка, всі на бордюр, от туди зайшли всі. Rusiya ordusu oktyabrın 29-cu gecə saatlarında Xarkov şəhərinə aviasiya zərbəsi endirib. Bu barədə Ukrayna mətbuatı məlumat yayıb. İdarə olunan aviasiya bombaları ilə endirilən zərbə nəticəsində azı 20 evə bir neçə binaya ziyan dəyib. Hadisə nəticəsində 4 nəfər ölüb, 9 nəfər yaralanıb.